Dəhşətli isti həbsxanalarda cəhənnəm əzabı yaradıb. Son günlər ölkə ərazisində havanın kəskin isti keçməsi cəzaçəkmə müəssisələri və istintaq təcridxanalarında dözülməz vəziyyət yaradıb. Bu barədə Günün Səsi infoya penitensiar xidmətin 13 saylı cəzaçəkmə müəssisəsində saxlanılan bir qrup məhkumun yaxınları bildirib. Qeyd edək ki, 8, 12 və 13 saylı cəzaçəkmə müəssisələri ən dözülməz şəraiti olan müəssisələrdən sayılır. Burada məhkumların saxlanıldığı yataqxanalarda nə istilik, nə də soyuducu sistemlər quraşdırılıb. Qışda soyuqdan əziyyət çəkən məhkumlar yayda isə istinin əzabını yaşayırlar. Bir baraqda 300 şəxs saxlanılır. Baraqlarda nəinki kondisioner, hətta havalandırma sistemi belə yoxdur. 40 dərəcə istidə 300 nəfərin bir yerdə yatmasını düşünün, deyə məhkum yaxınları Günün Səsi info vasitəsilə penitensiar xidmətin yeni rəisi Mirsali Seyidova müraciət edib. Məhkum yaxınları deyirlər ki, cəza çəkən şəxslər öz hesablarına kondisioner almaq istəsələr də, müəssisə rəhbərliyi buna razılıq verməyib. Səbəb kimi isə elektrik enerjisinin pulu göstərilib. Məsələ ilə bağlı penitensiar xidmətin mövqeyini işıqlandırmağa hazırıq. Arzu